Bəzən insan elə bir kimisə başqasının uğuruna belə deyək də, axı niyə onun ruzunu verən Allahdır da, bu bir mənalı şəkildə belədir. Sanki düşünür ki, filan kəs ondan çox qazanır, obursa ondan çox qazanır, başlayır onun qazancını. Yəni, ən çox siz, Cavanşir müəllim, zamanda toya gedən bir insan kimi istəyirəm, birinci siz bu suala cavab verəsiniz də. Bu qısqanclıqlarla çoxmu rastlaşdı zamanında? Çünki bir dönəm vardı, bax, deyim sizə, il hansı il idi? Təxminən 97, 98, 99, 2000, daha hansı toy deyilirdisə, demək olar ki, əksəriyyətində siz idiniz orada. Hanım, gün olub ki, ay olub ki, mən ayın 31 günündə 33 toy çalmışıq biz. Gündüz saat 12-dən, axşam saat 6-ın yarısına qədər elədilər. Mənim boş günüm yoxdur. Dəfələrlə olub. Ona görə də siz deyən o mövzunu ki, siz qoymuşsunuz, suallar verirsiniz. Söz gəlişi də söhbətlərimiz alınır belə. Amma maraqlıdır mənə, çünki axı həyatını sənətə həsr edən insanlardan gedirdi söhbətdə. Efirlərdə də az-az görmüşük. Ona görə siz tez-tez efirlərə çıxmışsınız. Məsələn, Cavanşir müəllim... Tez-tez çıxmışıq, həm də biz ikimizdir. Səməd idi, rəhmət deyik, bir də mən idim. Belə daşı bizim aramıza arada bir girirdilər, eləyirdilər ki, biz elə... Siz də dinç dayanmırdınız, yəni girirdilər, yəni o buna söz olmasın. Yox, dinç dayanmırdınız ki, belə olurdu da, Nana xanım. İndi o haq dünyada, biz nahaq dünyada. Baxın, bax, toy ərəfəsində bizim kollektivdəkilər hamısı şahiddir. Toy ərəfəsində gəlirdilər, bir də gün ərərbat şey eləyirlər. Mübahisə edirlər. Mübahisə edirlər, qabaqda oturublar. Mən də bilməm, bir də gün ki, mənə çağır ki, bir dəqiqə olar sizə canışım, çıxdım. Dedi, arvad öldürür məni, sənin nə vaxtda boş vaxtın var, filan vaxtda. Sən demə səmədə beh veriblər bazar gününə. Mən də dedim ki, valla biz boş deyil, nə vaxt boşsuz? Dedi ki, gəl bura, gəldi yoldaşın yanına, dedi, bacı avanşı boş deyil. Hə, Səməd neçəyə gəlir? Mən soruşdum. Dedim, neçəyə gəlir? Orada da siyasət var. Dedi ki, 4000-ə. Dedim, biz gəlsək, 3000-ə gələcəyik. 500-də beh veriblər axı ona. Bilirsiniz, burada da bizim musiqiçilər çox hallarda deyir, xansan, amma çox xamsan. Dedim, biz də gedirik o qiymətə. Amma mən o toyu emini belə elədim ki, o dedi ki, nə vaxt boşsun? Dedim, birinci gün boşam. Xanımı deyir ki, salaq birinci günə. Dedi ki, bəs... Dedi, axı, 500 manat da beh vermişəm. Dedim, o 500 manatı, Nana xanım, dedim, o 500 manatı mən bağışladım Səmədə, öz sənət yoldaşım kimi. 500 manat da sizi qabaq saldım. 3000-dən gəlib, bəli, həftənin birinci gününə saldı. Səməd mənə zəng elədi. Ama sən nə eləmsən? Dedim ki, heç nə, mənim stilim budur. Sən də elə. Dedi ki, Cavanşir müəllim, başqasının ruzusunu götürmüşsün. Ruzusunu götürməmişəm. Mən toyu elə aparırdım ki, mən halay eləyirdim, Səməd halay eləmirdi. Mən orada şov eləyirdim, Kirkorov, Ala Pugaçovanı yamsılayanları dəvət eləyirdim. Yadınıza deyirlər, yadınızdan siz də bir dəfə radioda... Fakt edir, siz bilirsiniz nəyə itiraf elədiniz, anlar onu şad eləsin Səməd müəllim. Ruhunu qəni-qəni şad eləsin. Bəzi burada olsaydı, bilirəm ki, çox gülər üzrü və çox pozitiv İnanın, mən şoktayım indi. Necə siz başqası sizin deyildi də o ruzdur. Səməd müəllimin idi. Siz götürmüşsünüz daha münasib qiymət söyləmişsiniz. Gərək siz Cavanşir müəllim deyərdiniz ki, 5000-ə. Mən 5000-də desəydim, o verəcəkdi. Amma insanı gəlib başa düşürsünüz. Tezləşdirmişsiniz də məsələni. Yox, mən qalib kimi çıxmalıyam orada. Bəli. Belə qalibiyyət istəyirəm. Yox, indi istədir istəməm. Bu mənim prinsipimdir.